Ondan sonra müsahibə mərhələsində baş verən yanlışlıqlar nə olur? Müsahibəyə ümumiyyətlə çalışmaq lazımdır, gecikməyəsiniz. Əgər müsahibə birdədirsə, çalışın bir 5 dəqiqə, hətta 10 dəqiqə əvvəl orada olmağa çalışın. Əgər görürsünüzsə, gecikirsiniz, indi nəsə bir xüsusi hal baş verdi, yolda pokku oldu, digər tıxac baş verdi, digər hallar baş verdi. O halda ən azından o sizə ora dəvət edən HR mütəxəssisə bir zəng eləyib məlumat verməlisiniz ki, həmən gecikirəm, üzrlü sayın, bir 5 dəqiqə gecikəsi olacağam. Onun ən azından üzrlü saymanı, o bilsin ki, sən niyə görə gecikirsən. Ondan əlavə, əgər sən hər hansısa bir yerə müraciət eləmişsənsə, müsahibəyə çağırmışsansa, amma digər vaxtda artıq başqa bir yerdə işləyirsən, ya da getmirsən müsahibəyə, olur da elə adamlar da olur. Ən azından orada deməlisən ki, mən müsahibəyə gəlməyəcəm. Çünki bildiyimiz kimi HR-lar çox yerlərini dəyişirlər. Yəni bir araşdırma aparsanız görərsiniz ki, bir HR bir şirkətə 3 ildən 5 ildən artıq qalmır. Davam olaraq dəyişirlər və bir HR-ın əgər belə bir hadisə ilə rastlaşsan, gələcəkdə ola bilər ki, o başqa bir yerdə qarşılaşarsan və o anda artıq sənin məsuliyyətsizliyini digər görəcək və siz özünüzü yəni, 1-0 geri olacaqsınız. Ona görə də getməsəz, yaxud da geciksəz belə, onu həmin adama zəng eləyib məlumat verin. Çünki onlar da planlaşdırırlar, onlar da davamlı olaraq filan saatdan sonra filan namizəd gəlir. Onlar da onlarda o bir siyahı üzrə gedir. Onu məlumat vermək lazımdır. Ondan sonra müsahibəyə getmə qaydaları. Məsələn, oğlanlardırsa, müəyyən üzünün, məsələn, təmiz olmağına diqqət eləməlidirlər. Baxır getdiyi vəzifəyə. Əgər getdiyi yer biraz daha rahat bir şərait tələb eləyirsə, hə, rahat geyinə bilər. Amma getdiyi yer, məsələn, bank sektoruna gedirsə, ciddi bir müəssisəyə gedirsə, müştəri ilə ünsiyyətdə olursa. Bəli, bəli. Çalışmaq lazımdır ümumiyyətlə. Sadə və ciddi geyinmək lazımdır. Demirəm, indi qalstuku boğazını burasına can bağlasınlar. Ən azından cins materialından istifadə eləmək lazım deyil. Çünki o çox belə, mən çox belə eşitmişəm o HR-lardan ki, çox cins geyinəndə artıq, bilmirəm, niyə onlarda bir sıfır geri kimi yazırlar ki, hə, bu cins geyinir. Çünki mən özüm də vaxt bir dəfə müsahibəyə cins geyinmişdim. Mən sonra araşdırdım, niyə o müsahibəni keçmədim? Dedilərsən, cins geyinmirsən. Mənim başıma gəlib belə bir hadisə. Və ondan sonra mən araşdırdım ki, yəni, bu qədər mi önəmlidir bir şeydə bu geyimdə bir materialın önəmi? Demək ki, önəmlidir. Önəmlidir, mən də ondan sonra bildim. İndi deyirəm ki, çalışın cins geyimin. Ən azından material olan, yəni pencək, şalvar ya da yaydısa köynək material olan və biraz tünd rəngdə olan aşağı hissəni tünd geyinin, yuxarı hissəni açıq rəngdə. Artıq o tündün qaradab, göy, kariçnivi və digər rənglər ola bilər və yuxarı köynək hissəni biraz açıq rəngdə geyinmək lazımdır. Ondan başqa gedərkən, oturarkən hətta orada müsahibədə daha uyğun oturmaq lazımdır. Elə problemlərdən də rast gəlir ki, gəldi uyğun oturmadı məsələn. Onların hamısının müsahibə eləyənin qarşısında bir kağız olur və orada müəyyən bəndlər olur da. Oturuş içəri girməyindən tutmuş, sənin üzünün, digər paltarının təmizliyindən tutmuş, oturuşundan tutmuş. Bunların hamısı əl qaydaları, danışıq qaydaları, orada özünü ifadə etmə bədən dili. Onların hamısı onlar üçün bəs orada nə deyək, işarə edirlər, qiymətləndirirlər və sonda o qiymətləndirmə nəticəsinin bir hissəsi məhz belə baxanda çox adi görünən, amma kifayət qədər sənin gələcəyin üçün lazım olan bir mərhələdə itirə bilərsən həmin işi, yəni sadə bir şeylərdir ki, hansı ki bunu eləyə bilərdin, amma eləməmsən. Ona görə də gedəndə qadınlar, məsələn, çox aksesuardan istifadə eləmək olmaz, çox aşırı makyajdan istifadə eləmək olmaz. Amma müəyyən makyaj istifadə eləmək lazımdır, çünki çox makyajsız da getsə, məsələn, qızlardan söhbət edirəm, o da çox solğun görünür. Yəni, elə işlər var ki, elə vəzifələr, müştəri təmsilçisi, məsələn, axtarılır ya digər, biraz lazımdır.
Amma dozasında, yəni abartmaq lazım deyil. Toya gedən kimi müsabiqəyə getmək lazım deyil. Ondan sonra aksesuarların seçimi, sırğa, üzüyü, digər şeylər. Kifayət qədər çalışmaq lazımdır ki, onu daha nazik, balaca ya da ümumiyyətlə istifadə eləmək lazım deyil. Ancaq saat ya da balaca bir qulaqlarına sırğa taxsalar, bu kifayət eləyər. Orada da danışarkən, müsahibədə suallar verilərkən sərbəst olmaq lazımdır. Düzgün özünü danışmaq lazımdır. Ona görə də gedəndə birinci bir məşq eləmək lazımdır. Bir də araşdırmaq lazımdır ki, demək ki, bir şirkətin müsahibəsinə bir nəfər gedmir ki, düz deyil. Ondan səndən əvvəl ora bir çox adamlar gedib də və heç də çətin deyil ki, öyrənmək ki, hə, o şirkətin müsahibəsi necə olur məsələn. Tamam, öyrənə bilmirsən bir dostundan, yoldaşından, qrup yoldaşından, sinif yoldaşından öyrənə bilmirsənsə, gəlin məsələlərlə bağlı karyer departamentində bizə ən azından biz bilirik. Sizə yönləndirə bilərik ki, həmin şirkətdə nəyə üstünlük verilir, onu o şəkildə orada danışmaq lazımdır. Bir də ki, məsələn, şirkətə gedirsinizsə, həmin şirkət haqqında qısa bir məlumat öyrənin. Ki, həmin şirkət nə vaxt yaranıb, ümumiyyətlə bunun hədəfi nədir, hansı proseslərdən, bu hansı sektordadır, sektorun neçəncisidir. Çünki o kimi suallar da birinci müsahibədə verilir. Müsahibədə verilən suallar çox vaxtı bir-birinə oxşuyur. Ona görə də hazırlaşıb getsən, demək olar ki, çox belə əldə eləyə bilərsən, çox uğur əldə eləyə bilərsən. Orada keçmə şansın çoxalar. Demək, nə edirik? Şirkət haqqında bir qısa məlumat əldə edirik. Sonra da həmin o işin özəlliyi haqqında, həmin şirkətdə özəlliyi haqqında, bir də şirkətin şirkətdən kənarda həmin o vakansiyanın özəlliyi haqqında məlumatlar əldə edirik. Ki, çünki orada da sual verəcəklər. Məsələn, iş stresli işdirsə, sizə orada başlayacaqlar ki, siz ümumiyyətlə insan necə olaraq insansız da. Siz orada özünüzü elə təqdim, bəzən məsələn yalan bu əsdə demək düzgün deyil. Amma məsələn ipucuları verirəm də. Çalışın ki, özünüzü elə göstərin ki, tam o vakansiyanın insanı kimi göstərin də məsələn. Əgər bir işdə orada baxırsan ki, müasib üçün getmirsən, dəqiq burada titiz olmaq lazımdır. Yəni, bütün hər şeyi bir-bir-bir-bir-bir baxıb, sonunda hesablamalsan və burada bir dənə səhv eləyə bilmərsən də. Elə bir vakansiya üçün getmişsinizsə hər hansı bir müsahibəyə, orada özünüz haqqında məlumat olan deyəndə, ya da ki, mənfi cəhətlərin nədir deyəndə, siz mənfi cəhətləri elə bir təqdim eləməlisiniz ki, sanki bu sizin mənfi cəhətinizdir, amma bu işin tam uyğun yeridir. Çünki o sualla verilir ki, sizin mənfi cəhətiniz nədir? Deyə bilərsiniz ki, mən mənfi cəhətim çox belə titizəm, belə el arasında deyəsə çürüküyəm, bir şeyi 100 dəfə baxıram, bir dəfə. Əslində sizin burada belə baxanda güya siz orada mənfi cəhətlərinizi deyirsiniz, amma o işin ən pik nöqtəsidir ki, o sırf oraya o cür adam axtarırlar. Başa düşürsünüz. Ona görə də çalışın ki, o zəif nöqtə deyəndə siz nəsə deyəsiniz. Amma deyəndə elə şey deyəsiniz ki, o işin yaxşı bir tərəfi kimi olsun da, yəni orada baxsınlar ki, hə, bu insan bunu da eləyir. Ya elə digər özünüz haqqında məlumat verir deyəndə necə insansız. Çünki dediyim kimi, işin xarakterinə uyğun olaraq müsahibələrdə HR-lar fərqli-fərqli suallar verirlər ki, görək bu adam bu işdə uyğundur mu, ümumiyyətlə bu işə uyğun deyilmi? Əgər siz də işi araşdırmışsınızsa, bu işdə necə bir insan lazımdır bilirsinizsə, İndi aşağı-yuxarı tam olə olmasanız da, biraz özünüzə elə ifadə eləyə bilərsiniz ki, daha uyğun, daha belə bu mərhələni keçə bilərsiniz. Çıxış elədi, çıxışınızdan sonra anladığımı ümumiləşdirsəm belə deyərdim ki, özümə görə, yəni müsahibələrdə qalib olan, hazırlıqlı olan olur. Çox vaxt bəlli. Çox vaxt hazırlıqlı olan olur, amma hazırlıqlı olmayanda belə deyək də, bir dəfə, iki dəfə gedir müsahibəyə, artıq bilir ki, Püxtələşir. Belə də ki, məsələn, dil məsələlərində də bəzən elə şirkətlər olur ki, onlar düz orada dili üstünlüyü qoyurlar. Amma baxırsan işə, araşdırırsan ki, heç orada o dili, məsələn, çox ayda bir dəfə ya istifadə eləyər, ya istifadə eləməz. Bəlkə də prestij üçün qoyub, vakansiya üçün qoyub, amma orada səndən tələb eləyəcəkdir onu. Əgər dil orada qoyubsa, 100% səndən hər hansısa bir sual soruşacaq. Bəs siz müsahibəyə getməmişdən əvvəl o sualları ki, mən deyirəm, orada internetdə də var. Araşdırıb baxa bilərlər ki, ən çox verilən suallar deyə. Özünüz haqqında danışın, hobiniz haqqında danışın, ümumiyyətlə, özünüz necəsiz, təhsiliniz haqqında danışın, təcrübəniz haqqında danışın, mənfi cəhətləriniz nədir, müsbət cəhətləriniz nədir, hər hansısa bir problemi həll eləmişsiniz indiyə qədər. Bu suallar rutin olaraq verilən suallardır. Bunu çalışın
İngiliscə də öyrənin, Rusca da öyrənin, Azərbaycanca da öyrənin. Və ola bilsin ki, sual gedişatda müsahibədə sizə müsahibəni bir dildə başlayıb, digər dildə davam edib, sonda da başqa bir dildə davam eləyə bilərlər. Ona görə də mənim yeni müsahibəyə hazırlaşanlara tövsiyə, hazırlaşın gedin və dediyim kimi çalışın bütün dillər əgər mövzusu varsa içində, vakansiyanın içində, o məlumatları 2-3 dildə hazırlıqlı şəkildə özünüzə bir neçə dəfə, hətta güzgünün qarşısında dayanıb danışmaqla hazırlaşın və inanın mənə çox bu sizə kömək olacaq.